Natiq bəy, keçən həftə həm Rusiya Birləşmiş Ştatlarının səfərlərinin də Qarabağa səfəri, eyni zamanda elə Paris merinin də Qarabağa səfəri və ötən həftənin əsas hadisələrindən biri də Ermənistan Müdafiə Nazirliyi ilə Rusiya Sülh Məramlarının komandanlığının bir arada görüşü, Rusiya silahlı qüvvələrinin sayının artırılması və s. məsələlər müzakirələrin aparılması. Bunlar sizcə nəyə hesablanıb? Özü də xüsusilə müstəqillik gününün qeyd olunduğu bir günlərdir. Fikir verirsinizsə, yəni dediyimizin bilavasitə təsdiqi olaraq Azərbaycanda yaşanan bu siyasi hadisənin nə şəkildə həqiqətən də bir qıcıq yaratdığını biz görürük. Verilən mesajlar alınmışdır. Bu təkcə Ermənistanda deyil, fikir verirsinizsə, həm də Rusiyada alınmışdır. Sülh məramların sayının artırılması məsələsi məgər Ermənistanın hüququ məsələsidir. Bilirsiniz ki, bu üç tərəfli bəyannamədə nəzərdə tutulub və konkret say bəllidir. Zaman məsələsi bəllidir. Fəaliyyət sferası dolayısıyla beynəlxalq hüquqa görə bəllidir. Ancaq Rusiya bütün bunları yerinə yetirirmi? Yetirmir. Hər zaman həddini aşan davranışlarla bilirsiniz ki, Qarabağda problem yaratmağa davam edir. Rusiya artıq bütün dünya üçün bir problemə çevrilib. Biz bunu Ukraynada, qlobal səviyyədə artıq acılıq haqqında bilirsiniz ki, fikirlər səsləndirilir və bunu tətikləyən, buna şərait yaradan, Qaradənizdə bütün ticarət gəmilərini bloklayan Rusiya deyil də kimdir? Buna görə də bu cür görüşlər sadəcə Azərbaycana və Türkiyəyə gözdağı verməkdir. Ancaq düşünürəm ki, bunların heç bir siyasi nəticəsi olmayacaq. Niyə? Çünki güclü Azərbaycan, güclü Türkiyə birliyi fonunda düşünürəm ki, proseslər ona doğru inkişaf edir ki, Azərbaycan çox qısa zamanda öz suverenliyini bütün Azərbaycan ərazilərində, yəni eyni zamanda ermənilərin, milli azlıq olan ermənilərin yaşadığı ərazilərdə də təmin edəcək və çox qısa zamanda erməni sülh məramları, daha doğrusu Rus sülh məramları, əslində erməni sülh məramları da demək olar, çünki onlar bir-birindən o qədər də fərqlənmir, Azərbaycandan çıxmaq məcburiyyəti ilə üzləşəcəklər. Bakıda verilən mesaj budur.